25 avqust Azərbaycanın böyük dahi lideri Məhəmməd Əmin Rəsulzadənin adını daşıyan gəmimiz rəsmi olaraq ilk səfərinə yola düşəcək. Bütün Azərbaycan sevgisi ilə yaşayanları bu mərasimə dəvətlidirlər. Bizim bu işimizə çox mane oldular, çox köpəklər hürdürüldü, mətbuatda haqqımızda böhtanlar yazıldı. Yalançıların və oğruların yazdıqları önəmli deyil. Həyatda şərəfli yaşam varkən, ancaq oğrular və xalqın malını talayanlar şərəfsiz yolu seçər. Azərbaycanda yeni peyda olmuş saxtakar gəmi sahibləri unutmasınlar ki, mən, Mübariz Qurbanoğlu, onların da gəmilərini əllərindən alacağım. Unutmayın, xalqdan oğrulanan xalqa geri dönəcək.